Ey Tanrı, dünyaya sənsən padişah, biz kiçik bəndəyik, sən böyük Allah. Tək sənə sığınır hər yüksək, alçaq, hər varlıq yoxluqdur, sən varsan ancaq. Yuxarı, aşağı, hər gözə çarpan, nə varsa onları sənsən yaradan, sənsən hər biliyi bizə öyrədən, torpağın köksündə qələm işlədən. Sənin varlığına tapınca bürhan, ağıl ilk inandı sənə yaradan. Sən ağlın gözünü işıqlandırdın, sən doğru yollarda çıraq yandırdın. Göyləri sən qurdun, ucaltdın Allah, ona yer üzünü etdin güzərgah. Sənsən bu aləmdə bir damcı sudan, günəşdən işıqlı gövhər yaradan. Gövhəri lütfünlə etdin aşikar, sərrafın əlinə sən verdin açar. Daşların bağrına düzdün gövhəri, rənglərlə boyadın hər bir cövhəri. Buludlar yağdırmaz sən deməsən yağ, sən bitir deməsən bitirməz torpaq. Özün də kimsədən kömək almadan, yaratdın nə gözəl səfalı cahan. İstidən, soyuqdan, qurudan, yaşdan, yoğurub yaratdın gözəl bir cahan. Nə gözəl naxışlar vurdun xilqətə, ağıllılar heyrandır bu məharətə. Ey Tanrı, sən hansı başı ucaltsan, əyə bilməyəcək onu bir insan. Qəhrinlə hər kimin əysən boynunu, kimsənin köməyi dikərtməz onu. Yalnız sən bilirsən nə hesabın var, yaxşının, yamanın açarı sənsən. Yaxşılıq səndəndir, yamanlıq məndən. Bağışla, bir suçum varsa, ey Allah!